Chanel hər il 100 milyondan çox satış edən böyük bir marka olmağa davam edir. Bugün Chanel markasının hüquqları Wertheimer ailəsindədir. Ailə Chanel markasının hesabına əldə etdiyi 54 milyard dollarlıq sərvəti ilə dünyanın ən varlı 7-ci ailəsidir. Bəs bu marka necə yarandı? Hekayəsi necədir? Yaradıcısı kimdir? 1909-cu ilin sərin bir mart axşamı. Birazdan bir tədbir başlayacaq. Bu tədbir hələ 26 yaşında olan gənc bir qadının həyatını dəyişdirə bilər. İndiyə qədər etdiyi hər şey bu tədbirə gəlmək üçün idi. İmkansız bir həyatın içindən çıxıb dırnaqlarıyla qazıyaraq öz ayaqları üstündə durmağı bacarmışdı. İndi isə azad olmaq istəyirdi. Tədbirə dəvət olunan ən şöhrətli insan Şəhzadə Victoria Melisa'nın gəlməyini gözləyirdi hamı. Şəhzadə moda dünyasına yön verməyi ilə tanınırdı. İncə zövqlü və yenilikçi idi. Coco'nun yeni dizaynlarını, radikal mövqeyini ən yaxşı o başa düşərdi. Ondan dəstək alsa Paris'te tanına bilərdi. Əgər tədbirə gedə bilsə, əgər dizaynlarını Şəhzadə bəyənsə, bu axşam onun taleyi dəyişə bilərdi. Bir anlıq keçmişi xatırladı. Anasının cavan yaşda ölümündən sonra iki bacısı ilə birlikdə manastırda böyümüşdü. Ancaq manastırdakı həyat ona uyğun deyildi. Bu yaşayışdan qaçıb başqa bir həyat yaşamaq istəyirdi. O bir xəyalpərəst idi, qorxusuz və dəlisov idi. Ancaq hara getmək istədiyini də bilirdi. Manastırda tikiş tikməyə öyrənmişdi. 18 yaşı tamam olanda bir dərzidə işləməyə başladı. Şəhər zabitlər və gecə həyatının aktiv olduğu bir şəhər idi. Dərzidə istədiyi qədər qazana bilmədiyi üçün axşamlar da bir kafedə işləyirdi. Biraz vaxt keçdikdən sonra artıq burada mahnı oxumağa da başladı. Bir axşam oxuduğu Coco'nu Trocadero'da kim gördü mahnısı o qədər sevildi ki, özü heç sevməsə də hamı ona Coco deməyə başladı. Etienne adlı fransız zabitlə də burada tanış olmuşdu. Etienne bu çılğın qadına aşıq oldu və birgə yaşamağı təklif elədi. Coco əsgər həyatını sevməsə də imkanlarının artacağını düşünərək hə dedi. Fermaya köçdülər. Rahat olsa da xoşbəxt olmadığı 3 il keçirdi burada. 1900-cü illərin əvvəlləri idi. Fransada o dövrdə tüllər, qabarıq ətəklər, korsetlər, əyləncəli partilər dəbdə idi. O isə bunların hamısını azadlığı sərhədləyən axmaqlıqlar kimi görürdü. Özünə məxsus kiçik oğlanlar kimi geyinirdi. Coco içindəki anarxist ruh ilə zərifliyi birləşdirmişdi. Artıq öz ayaqlarının üstündə durmaq istəyirdi. Bir papaq maqazini açmaq istədi. Papaq o dövrdə qadın geyiminin ən önəmli, ən əvəz olunmaz parçası idi. Və Coco'nun ağlında yüzlərcə yeni dizayn var idi. Sevgilisi bu fikrin axmaqlıq olduğunu düşünsə də, ona inanmasa da maqazini açmaq da ona kömək etdi. Elə bu dövrdə həyatına başqa bir insan girdi. Etienne'in dostu olan İngiliz Arthur Boy Keppel. Boy Keppel Etienne'dən fərqli olaraq Coco'nun xəyallarına inanmışdı. Aralarında gizli bir münasibət başladı. Bir tərəfdə həqiqətən münasibət yaşadığı adam, digər tərəfdə isə həqiqətən sevdiyi sevgilisi. Elə bu münasibətlər arasında Paris'te böyük xəyallarla ilk papaq mağazasını açdı. Etienne'in təmin etdiyi tozlu binadakı evi möhtəşəm bir ateliyaya çevirdi. Ateliyada ilk satışa çıxaracağı qırmızı papaq hər şeyin başlanğıcı idi. Qeyri-adi dizayn ilə və o dövrdə heç kimin taxmağa cəsarət edə bilməyəcəyi qırmızı rəngi ilə papaq seçilirdi. Papaq moda dünyasını dəyişmək istədiyini tələb edən bir tərzdə idi. Ancaq bu qeyri-adi papaq Paris kimi insan qaynayan və dildə çox müasir olan bir yerdə belə müştəri tapa bilmədi. Xəyalları məhv olmuşdu. Həyatın düşündüyündən də çətin olduğunu anlamışdı. Buraxıb getməyi belə düşündü. Bu çətin vaxtlarda sevgilisi Boy Keppel ən önəmli dəstəkçisi oldu. İnad etməyinə, bu qədər tez ruhdan düşməməyinə səbəb olan bəlkə də o idi. Tanış olduqları gündən həm sevgilisi, həm ən yaxın dostu, həm maliyyələşdirən, həm də məsləhətçisi olmuşdu. Elə həmin Keppel indi də ona başqa bir fürsət yaratdı. Şəhzadə Viktoriyanı tədbirə dəvət eləmişdi. Şəhzadə dəvət edildiyinə görə minnətdar olduğunu, Coco'nun papaqlarını tanımaq üçün tələsdiyini, tədbirə mütləq gələcəyini demişdi. Etienne tədbirin nə qədər önəmli olduğunu bilirdi. Evi hazırlamışdı və hamıya yaxşı xidmət etməyi tənbihləmişdi. Coco'nun bəlkə də ən böyük şansı bu idi. Yaşadığı gizli münasibəti bilməyinə baxmayaraq, Etienne ona dəstək olmağa davam edirdi. Hər şey hazır idi. Artıq dəvət olunanların gəlməsini gözləyirdilər. Hamısı bir-bir gəldi. 20 xüsusi qonaq masanın ətrafında toplandı və yemək başladı. Coco isə həyəcanla əsl qonağını gözləməyə başladı. Keçən hər dəqiqə daha da həyəcanlandırırdı onu. Amma həyəcanı çox çəkmədi. Dəqiqələr sonra tədbirin ən xüsusi, maraqla gözlənilən qonaqlarını gətirən 2 nəfərlik gözəl maşın evin qabağında dayandı. Boy Keppel'la birlikdə İngiltərə şəhzadəsi Victoria zərifcə maşından düşdü. Birgə evə girdilər. Şəhzadə Victoria dəvət olunanların yanına gəlməmişdən qabaq əynini dəyişmək istədi. Ona verilən otağa keçmək üçün Coco'nun onunla gəlməyini istədi. Birgə xüsusi otağa keçdilər. Coco'nun bədəninin hər hüceyrəsi titrəyirdi. Manastırda böyüyən, dərzi, ofisantka, bar musiqiçisi yetim qız. Hal-hazırda şəhzadə ilə baş-başa idi. Şəhzadə geyinəcəyi paltarın bir fransız tədbirinə uyğun şəkildə seçilməyini istədi.
Coco tez gedib özü dizayn etdiyi papaqlardan üst modeli gətirib şəhzadəyə göstərdi. Şəhzadə hər yerdə gördüyü papaqlardan çox fərqli olan modelləri gördüyü anda çox bəyəndiyini dedi. Papaqlardan birini göstərib onu taxmaq istədiyini dedi. Seçdiyi papaq Paris'teki ateliyədə ilk satışa çıxartdığı və heç kimin bəyənmədiyi qırmızı papaq idi. Şəhzadə Victoria salona addımını atdığı anda bütün baxışlar maraqla ona çevrildi. Bir an dərin bir səssizlik yarandı. Hamı təəccüblə ona baxırdı. Şəhzadə Coco'nun Paris'teki ateliyədə satışa çıxartdığı və heç kimin taxmağa cəsarət etmədiyi qırmızı papağı taxırdı. Dərin sükut özünü saniyələr içində böyük alqışlarla əvəz etdi. Qonaqlar üçün Şəhzadə Victoria'nın bu tədbirdəki varlığı həyatlarının axırına kimi danışa biləcəkləri bir xatirə kimi qalmışdı. Hamı onun nə qədər gözəl görsəndiyi fikrində cəmləşmişdi. Qadınlar onun taxdığı papağı bu möhtəşəm gözəlliyin əsas səbəbi kimi görürdü. Bu yüngül və rahat görsənən papağın İngiltərədəki son model olduğu danışılmağa başlandı. Coco, ya da bütün dünyada tanınan adı ilə Coco Chanel'in taleyi o axşam dəyişdi. Bu tədbirdən sadəcə bir neçə həftə sonra Paris'teki kiçik Coco Chanel butikinə müştəri axını başladı. 4 həftə əvvəl ateliyenin yalnızlığında depressiyaya düşən Coco Chanel və birgi işlədiyi xalası indi bir-birlərinə sevinçlərini göstərəcək vaxtı tapa bilmirdilər. Boy Keppel qəribə cəlb ediciliyindən və fərqli düşüncələrindən təsirinə düşdüyü bu gənc qadının çox yaxşı işlər görəcəyindən bir an belə şübhə etməmişdi. Buna görə də sevgilisinə dəstək olmağa davam elədi. Chanel markası ilə Fransanın zəngin prospektində ilk butiklərini açdılar. Sadəcə 5 ildə Vogue jurnalı, Hollywood məşhurları və dünya elitasının dilindən düşməyəcək nöqtəyə gələn Chanel bu münasibətin dərinliyi nəticəsində uğurlar qazanmağa davam elədi. 1910-cu ildə Chanel'in 21 dənə papaq mağazası var idi. 1913-də qadın idman geyimləri satan butikdə açan Chanel qadınların rahat olacağı istifadəyə yararlı geyimlər dizayn etməyə başladı. 1920-ci ildə papaqla birlikdə paltarlar da dizayn etməyə başladı. Chanel markasının simvolu halına gələn qara mini paltarı da burada dizayn etdi. Birinci Dünya müharibəsində bir çox sektorda olduğu kimi moda sektoru da sarsıldı və o dövrdə xalq kasıblaşdı. Bu dövrdə Chanel qadınları isti tutan modellərin üstündə işləyirdi. 1921-ci ildə ətir satışına başladı. Çox bəsit ətir qabı dizayn etdi. Bir çox ətir arasında özü üçün uğurlu rəqəm olan 5-ci sıradakı ətri seçdi. Dünyanın ən tanınmış ətri olan Coco Chanel nömrə 5 belə yarandı. 1925-ci ildə Coco Avropadakı elit təbəqəyə xitab edən və dizaynları hamı tərəfindən bəyənilən bir moda dizayneri olmuşdu. 2-ci Dünya müharibəsi vaxtı tutuldu. Səbəb olaraq da Almanya ilə əlbir olmağı deyilirdi. Buna səbəb isə böyük rütbəli Alman zabitləri ilə yaşadığı münasibət idi. Winston Churchill ilə yaxın dost olan və almanlarla görüşərək müharibənin sona çatmağını istədiyi deyilirdi. Özü də sülh üçün çalışdığını etiraf elədi. Qısa müddət həbs olundu. Bu hadisələrdən sonra İsveçrəyə getdi və 15 il sürgün həyatı yaşadı. 70 yaşında moda dünyasına güclü bir geri dönüş etdi. Möhtəşəm dizaynları ilə yenə bütün qadınların diqqətini çəkməyə bacardı. 1955-ci ildə kostyum, kişilər üçün dəri çanta və ətir dizayn etməyə başladı. Coco Chanel 10 yanvar 1971-ci ildə 34 il yaşadığı Paris'teki Rixos Oteldə həyatını dəyişdi. Qeyri-adi, cəsarətli və öz bildiyi nədən xarakteri sevgililik həyatında da daim özünü göstərdi. Xəyanətkar sevgililərin qadını oldu. Yaşadığı müddətdə evlənmədi. Uşağı olmadı. Həyatını dəyişən iki önəmli adam, Etienne və Boy Keppel'la uzun müddət qarışıq münasibətlərinə davam elədi. Sonra məşhur rus pianist və bəstəkar evli Stravinsky ilə münasibət yaşadı. Bir dəfə evlilik düşündü. Ancaq toya günlər qala sevgilisi vəfat elədi. Fransa mətbuatı heç vaxt evlənməyən Coco Chanel'ə böyük madmazel adını verdi. Video sona çatdı dostlar. Belə videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.